Prezident İlham Əliyev oktyabrın 14-də Belçika Krallığının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Julien de Frebron'un, Qətər dövlətinin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Məhəmməd Həməd Səad Əl-Fuğid Əl-Hacirinin, Benin Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Akambi Andre Okunlo-Pianunun, Estonya Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Vaino Reinhardtın və Danimarka Krallığının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Ole Toftun etimadnaməsini qəbul edib. Qazaxda mülki şəxs minaya düşüb hadisə rayonun Quşçarım kəndində baş verib. Baş prokurorluq, Daxili İşlər Naziri və Anaman yaydığı birgə məlumatda bildirilib ki, 23 yaşlı İlkin Sariyev heyvan otararkən minalardan təmizlənməyən ərazidə piyada əleyhinə minaya düşüb, o xəstəxanaya yerləşdirilib vəziyyəti stabildir. Beynəlxalq ictimaiyyət Ermənistanın minalardan istifadə etməklə Azərbaycana qarşı davam edən mina terroruna göz yummamalıdır. Xarici İşlər Nazirliyi dünya ictimaiyyətinə çağırış edib. Ermənistanın mina xəritələrini verməkdən imtinasının bu ölkənin sülh və münasibətlərinin normallaşması prosesində iştirakı məsələsi ilə ziddiyyət təşkil etdiyini bildirib. O da vurğulanıb ki, 2020-ci ildən ötən müddətdə 381 nəfər mina partlayışının qurbanıdır. Azad olunan ərazilərdə son bir həftə ərzində 64 tank və 141 piyada əleyhinə mina, 625 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. 1199 hektar ərazi minalardan təmizlənib. Əməliyyatları ANAMA, Müdafiə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və Dövlət Sərhəd Xidməti, eləcə də 4 özəl şirkət həyata keçirilib. Türkiyədə Interpol xətti ilə axtarılan şəxslərin rəhbərliyi etdiyi 2 mütəşəkkil cinayətkar dəstəyə qarşı Q36 əməliyyatı keçirilib. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya X-də yazıb. O bildirib ki, İstanbulda aparılan əməliyyat nəticəsində 157 şübhəli saxlanılıb. Əməliyyat zamanı 40 ədəd sənədsiz tapança, 5 ədəd tüfəng, 3 ədəd AK-47 avtomatı, 2 ədəd əl bombası, 9 ədəd güllə keçirməz jilet və müxtəlif növ ləvazimatlar ələ keçirilib. Böyük Britaniya İranın yüksək rütbəli hərbi şəxsləri və təşkilatlarına qarşı yeni sanksiya paketini elan edib. Bu barədə Britaniya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, İran İslam Respublikası ordusunun baş komandanı və İranın Ali Milli Təhlükəsizlik Şurasının üzvü Əbdülrəhim Musəvi, İran İslam Respublikası Hərbi Hava Qüvvələrinin komandanı Həmid Vahidi, Sepah sözcüsü Əli Məhəmməd Naini, Sepahın kəşfiyyat rəisi Məhəmməd Kazimi və daha 3 şəxs sanksiyalara məruz qalıb. Onların Britaniyaya səyahətləri qadağan olunub və aktivləri dondurulub. Bundan əlavə 2 quruma da sanksiya tətbiq edilib. Avropa Parlamentinin Beynəlxalq Ticarət Komitəsi Rusiyanın dondurulmuş suveren aktivlərindən əldə edilən gəlir hesabına Kiyevə 35 milyard avro məbləğində kreditin ayrılması ilə bağlı Avropa Komissiyasının əvvəllər təklif etdiyi mexanizmin lehinə səs verib. Təklif səs çoxluğu ilə qəbul edilib deyə xüsusi iclası sədrliyi edən Avropa Parlamentinin Almaniyalı deputatı Bert Lang edilib. Müvafiq komitə tərəfindən razılaşdırıldıqdan sonra Avropa Parlamentinin üzvləri bu təklifi oktyabrın 22-sində keçiriləcək plenar iclasda təsdiqləməyə bilər. Xatırladaq ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Qərbin Rusiyanın dondurulmuş aktivlərini müsadirə etməsini Moskvanın cavabsız qoymayacağını bildirmişdi. Onun sözlərinə görə Moskva da Qərb dövlətlərinin Rusiyada saxladığı vəsaitləri geri qaytarmaya bilər. Yaxın Şərqdə vəziyyət gərgin olaraq qalır. İsrail ordusunun İordan çayının qərb sahilindəki Cenin bölgəsində keçirdiyi reyd zamanı silahlı qarşıdurma baş verib. Atışma nəticəsində 2 Fələstinli həlak olub. Bu barədə Fələstinin Səhiyyə Nazirliyi bildirib. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı gözlənilir. Gecə saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-16 dərəcə, gündüz 17-20 dərəcə isti olacaq. Rayonlarda bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Gündüz əksər rayonlarda yağıntıda fasilə olacaq, mülayim şərq küləyi əsəcək. Temperatur gecə 11-15, gündüz 16-21 dərəcə olacaq.